Yolunda her yolun əzablarını zəhmətlə, zillətlə çəkərdi atam. Mənalı, mənasız suallarımın cavabı hikmətlə verərdi atam. Həyatı yenicə anlayan zaman yaxşını, yaman öyrətdi mənə. Dumanı çiskindən seçdiyim zaman əhsən sənə dedi mehriban ata. Şirin bir gülüşü vardı. Qəlbim ilhamını ondan alardı. Atasız günəşim, ayım da batdı zülmətdə. Çırağım olardı atam. Bir gün xəbər gəldi mənə qəfildən. Son nəfəsdə atan səni istəyir. Əzab, əziyyət çəkir atan səhərdən, elə qızım deyə səni səsləyir. Xəbəri yenicə duyduğum zaman evdən çıxar-çıxmaz qaçdım atama. Artıq mən ona yetişən zaman çoxdan gözlərini yummuşdu atam. Yetişdim. Amma ki son nəfəsində əlvida ata deyə bilmədim, yetişdim atama. Gecikdim deyə atamın arzusun duya bilmədim. O gün çox uzağa getmişdi atam. Əzrail onu da aparmışdı. Arzumu qoymuşdu yollarda atam, mənim tək arzuya çata bilmədi. Əvəzsiz dünyamın qonağı kimi qocalıb həyatdan köçmüşdü atam. Qaranlıq qəlbimin çırağı kimi qəlbimə, ruhuma çökmüşdü atam. Gitmişsən. Həsrətim qəlbimdə indi hər dəfə, hər zaman sızıldayacaq. Getmişsən. Əlimdə bir rəsmin indi. Biri də qəlbimdən parıldayacaq. Biri də qəlbimdən